ATV xəbərə baxırsınız. Bakı Dövlət Universitetində Ali Təhsil Ocağının 100 illik yubileyinə həsr olunan riyaziyyat və onun tətbiqləri 8-ci Beynəlxalq Avrasiya konfransı başlayıb. 4 gün davam edəcək konfransda yeni nəticələr və gələcək çağırışlar, plenar dəvətli və cari məruzələr təqdim ediləcək. Qeyd edək ki, riyaziyyatın müxtəlif sahələri ilə bağlı 43 ölkədən daxil olan 243 elmi məruzə, elmi məqalələr toplu şəkildə jurnallarda nəşr olunacaq.